Öyrənəcəksiniz, narahat olmayın. İndi bir dənə yaş məsələlərinə başlayaq. Niyə yaş məsələlərinə? Çünki yaş məsələlərini keçən və tənhinə seminarını keçəndə çox müəllim yazdı ki, yaş məsələlərini istəyirik. Ona görə fikirləşdik bu dəfə yaş. Gələn seminarımızı da həndəsiyə aid eləyəcəyik. Çünki bayaq müəllimə xahiş elədi, həndəsə haqqında bir seminar olacaq. Düzbucaqlı, kvadrat, çevrə, nə bilim, simmetri oxlarının sayı, sonra o kvadrat daxilinə çəkilmiş çevrə falan, belə bir şeylərdən üç bucaqlar. Mən de onu öğrenemem. O O bir qələm, bir dəftər. bir Mən onu bilmirəm. heç cür öyrənə bilmirəm. Tənlik qurmaqla məsələ həlli, problem deyil. Bir seminarda imtahana qədər onu eləyərik. Problem deyil, narahat olmayın. Gəlin onda Ay başlayaq. müəllimə, bu həndəsiyə niyə yer verilmir Talıbovda o qədər də çox? Əsas şeylər verilibdir də. Düzbucaqlı kvadratdır, sahədir, perimetrdir. Demək olar ki, ola bir dənə orada nə yoxdur? Şey, üç bucaq dərsi, bucaq, üç bucaq falan yoxdur. Onu da MHŞM-dən də keçmək olar, FES-in kitabından da keçmək olar. İkisində də həndəsə bölməsi çox qəşəng verilib hər iki kitabda. Keçərik, hər Ha. ikisindən keçərəm, hətta narahat olmayın. Gələn dərs, gələn bazara inşallah indi dərs bitsin, Nurlan müəlliməyə yazaq. Gələn mövzumuz dedik ki olsun şey həndəsə. İnşallah Müəllimə, olur. mən Talıbovda bəzən internetdən girib sınaqlar işləyirəm müəllimə, başqa müəllimlərin də sınaqlarını işləyirəm. Ancaq Talıbovdan başqa heç nə həqiqətən çatdırıb işləyə bilmirəm. Həm Azərbaycan dilini Əsas işləyirəm. Talıbovdur. Əsas Talıbov. Bir də ki, sınaqların Ha, izahlarına qulaq asın, bəsimizdir. Bak, keçən il mənim müəllim, sağ olsun Səidə müəllimə bir dəfə də gəldi, sizinlə də bir söhbət elədi Zoom-da, bilmirəm qoşulmuşdunuz ya yox, Respublika birincimizdi keçən il. Nə dedi? yox. Dedim ki, mən Talıbovdan başqa heç bir kitab sertifikasiyada işləmədim. Bir o, bir də ki, sınaqların izahına qulaq asırdı. Yəni o da almışdı, o digər kitabları o da almışdı. Amma inanın ki, o müəllim heç birini işləməmişdi. Ancaq Talıbovda da bütün qruplarla oturmuşdu da. May qrupu, aprel qrupu, oktyabr qrupu, yanvar, bütün qruplarda. Miqdə birinci də, yəni deyirsiz birinci olmuşdu. Sertifikasiya imtahanında yoxsa? Sertifikasiyadır. Axşamınız Müəllim. xeyir, müəllimlər. Axşamınız xeyir, müəllimlər. Axşamınız xeyir. Axşamınız. Bu son vaxt imtahana yaxın biraz elə tez-tez olsa yaxşı olmaz mı seminarlarınız? Olar. Hərdən uzaq olur, Olar. ara verirsiniz. Ha, o işimlə Yaxşı. əlaqədar olur. Bu aralar o qədər liseylərində imtahanı var deyə. Biraz ona görə heç cür vaxt eləyə bilmem. 16-18 Bilirəm, liseylərdə sizin de imtahan işiniz verir. çətindir, ama bizim de sayılı günlerimiz kalır. Yani biraz bu vaxt yakın vaxtlarda da, yani haftada ne bileyim Yox, bir həftə defa. içi dərsim 12-də bitir. 12-dən sonra inanıram ki, o seminara heç kim qoşulmayacaq. Yəni dərsim ümumilikdə hər gün, ya müəllimlər burada da özləri bilir. Saat 12-nin yarısı mənim dərsim bitir. 12-nin yarısından sonra necə seminar keçim, mən yazıq. Ya mən keçərəm, mən yorulan insan deyiləm. Yəni 12-nin yarısı heç kimi tapmayacağım seminar keçməyə. Yəni söhbət gecə Valla saat mən 12-nin 12 yarısından yarısına, gedir. lap biri yarısına kimi de oturarım. Zeki. Mən 6 bazar da, yani ki biz iş günümüzdür. Tezdene sala bilsəz, yani məsləhət olarsa müəllimlərlə, yani Aha, yaxşı. Çalışaram ki, eləyərik. Narahat olmayın. Burada bir dənə bunu da deyim, dərsə başlayırıq. Burada müəllimə yazıb ki, Katya haçan gedəcəksiniz? Birdən öyrənərəm. Mən Katya'nın seminarını bütün qruplara atmışam. Katya'nın seminarı olub. Tənliklər haqda seminarı olub. Bir dənə daha hansı mövzudan seminar keçmişəm. Yadımdan çıxdı. Onları da yerləşdirmişəm. Bütün qruplarda da linki var. Kimdə yoxsa ya mənə ya Nurlana müəlliməyə yazsın, linki yaradıram. Müəllimə aid. Onlar mı bu sizin? Bu sürət məsələsi var ya maşınların. Və onda mən çətinlik çəkirəm. Hər vaxtda bir dəfə onun Başlayalım. izahını Geçelim. verəsiniz. Problem değil. Başınız var Deməli, olsun. çox sağ olun. Gəlin, mən əvvəlcə kısa yox, telefon lazım dedim. Deməli, əvvəlcə gəlin yaş məsələləri haqqında bir dənə qaydaları yazdırım. Deməli, yaş məsələləri haqqında nəyi bilməlisiniz? Kısa qeydləri yazdırıram. Artık koşulanlar bilir. Kendine bari kısa link, kısa izahlarımı. Mesel için deyirəm, mesel için. Bunları elektron lövhədə verim. Elektron lövhədə. Deməli, ədədləri prosto şablon sözü olarak yazdırıram. Məsələn, sizə desək ki, 3 il sonra, deməli,
3 yıl sonra necə olacaq? Yaşı 3 artacaq. Özüyle götürün. Mənim hal-hazırda tutaq ki 25 yaşım varsa 3 yıl sonra 25 üstə gəlir. 28 28. yaşım olacaq. Burada 3 yıl sonra, 5 yıl sonra, 7 yıl sonra, 8 yıl sonra nəsə sonra söhbəti varsa deməli burada yaş artacaq. Məsələn desəydi ki 5 il əvvəl deməli 5 il əvvəldə çıxacağım. Yəni tutaq ki 30 yaşım var. 5 il əvvəllə gedəcəmsə 30'dan 5 çıxacağım. Hə deyəcəm 30'dan 5 çıxacağım deyəcəm 25. Əvvəl sözü sonra sözü. Ondan sonra 7 il sonra 7 il sonra doğulsaydı, 7 yıl sonra doğulsaydı veya 7 yıl 7 yıl geç anadan olsaydı. Bu sözlerin ikisi de olabilir. 7 yıl sonra da olsaydı veya 7 yıl geç anadan olsaydı. Her ikisinde 7 çıxırıq. Bak, götürün mesela evde hiç uşaqlarınızı falan işletmiş olarsınız da 2 il geç doğulsaydı, 2 il geç doğulsaydı, geç ya da 2 yıl sonra doğulsaydı. O zaman mesela çünkü 20 yaşı var da 20 ilnə deyim ya da ki ilnə sizə lap asan dolar. Mesela deyək ki bu uşaq olubdu 2020'de. Düzdür mü? 2020'de doğulub 3 yaşı var. 1 il geç doğulsaydı geç. Bu hansı ilə düşür? Geç. 2021'e. 2021'de de olsa neçə yaşı olardı? 2. Yani azalır. Başa düşdünüz? Geç doğulsaydı, sonra sözü olsaydı, geç sözü olsaydı bu sözler oldukta o zaman deyirik ki burada olacak çıx yedi. Eğer mesela 2 il 2 il evvel doğulsaydı 2 il siz burası qeydləri götürün xahiş edin. Qeydləri götürün. 2 il evvel doğulsaydı veya 2 il tez anadan olsaydı. Anadan olsaydı. Yazın üstüne gel 2. 2 il evvel doğulsaydı veya 2 il tez anadan olsaydı. Bunlarda ise anadan okuyabileceksiniz mi? Anadan olsaydı, 2 il evvel de olsaydı veya perde yoktu, 2 yıl tez Müəllim, anadan. mən özür istəyirəm. Bu 7 yıl sonra da olsaydı, 7 il geç anadan olsaydı, burada həmişə 7 çıxır ikisində də. 7 çıxırıq her ikisinde bəli. Her ikisinde Aha, 7 təşəkkür. çıxırıq. Burada da her Müəllim, ikisinde de üstte 2 deyir ki, məsələn, gəlirik. ata və oğlun yaşlarının cəmi və yaxud yaşlarının fərqi, onu mən heç cür aydın eləyə bilmirəm. Aha, Məsələn, deyirəm. indi məsələlərdə gələcək. Məsələlərdə izah eləyəcəm, narahat olmayın. Biraz səbirli olun. Bir dənə qaydalar yazdırım. Keçirəm indi. 2 il əvvəl doğulsaydı, 2 il tez anadan olsaydı. Müəllim, 3 il sonra da üstə gəl, 3 il olur, çıxış olur. 3 yıl sonra da üstte 3 gəlirik. 3 yıl sonra da. 5 yıl əvvəldə 5 çıxırıq. Ama doğulsaydı, anadan olsaydı söhbətində burada sonra da üstə gəlmirdi. Ama 7 yıl sonra doğulsaydı veya 7 yıl sonra anadan olsaydı orada çıxma olur. İki yıl evvel de olsaydı veya 2 yıl tez anadan olsaydı üstte gel iki. Sonra böyük harflerden yazırsınız ki böyük böyük. Yaşlar fərqi değişmir. 5 yıl evvel bu uşaqların ve evlatlarınız arasında indi de 2 yıl yaş fərqi varsa 10 yıl sonra da 2 yaş fərqi olacak. 10 yıl evvel de 2 yaş fərqiydi. Yaşlar fərqi değişmir. Ve bu çok önemlidir. Yaşlar fərqi değişmir. Veya yani bu ifade haradasa göreceksiniz. İndi münaqişə məsələ həll eləyəcək veya bağlayıcıdır da veya bağlayıcısı aradakı fərqi göstərir. Aradakı fərqi göstərir.
Fərir. Aradakı fərqi göstərir. Arad fərqi göstərir. Və ya aradakı fərqi göstərir. Bir də Tənnif Quranda həmişə kiçiyi vur ya da kiçiyin üzərinə nəsə əlavə et. Bunu böyüyə çatdır. Böyüyə çatdır. Mənim bu aklınızı yazdığınızı başa düşə bilmirəm. Nümunə göstərə bilərsiniz. Nümunəni məsələlər üzərində göstərəcəm. Prosto qaydaları yazın, xahiş edirəm. Yaxşı. Qaydalar bitdi. Qaydalarımız bitdi. İndi başlayaq cümlələrə. Deməli nə yazdım? Və ya aradakı fərqi göstərir. Həmişəyə kiçiyi ya vur ya topla böyüyə çatdır. İndi keçək məsələlərə. Mənim sevimli kitabımı artıq da bilməyənlər də öyrənir zamandan. Talıbovdur. Çox sevirəm bu kitabı. Bəlkə de inanın ki öz müəllifi mənə qədər sevmir bu kitabı. Bütün yüksək O nəticələrimi bu sırf kitabı. mən, sırf onda bizə sertifikasiya düşen Talıbov'dan olacak. Yani ki sırf. İndi ben MHM almışam. 2023 Hafız Yakuplu'nun kitabını 2022, 2023. İndi nispeten o biraz çetindi. Düz asanlarda var. O kitabı işleyebilmek için başlangıç kitap Talıbov'du. Talıbov'u bilirsinizse onu rahat işleyebileceksiniz. Pramoyu kitapla başlamışsınızsa çetin olacak. Bəli. Başlangıç. Əlifbanı öyrənməmiş imla yazmağa çalışırsınız. Elə düşünün. Bu Əlləzov da çətin kitabdır deyilə, o qaydalar Əlləzovun dost. bir tık çətinidir. Bir tık. Talıbov başlangıç versiyası ya da Əlifbamız Talıbovdur. Talıbovdan sonra Əlləzov, Əlləzovdan da sonra gəlir digər müəllimlərin tezkarları. Yəni başlayaq. Ödənişli qrup üçün artıq müəllim qəbul eləmirik. Çünki imtahana çox az vaxt qalıb. 18 günə mən ödənişli qrupda nə keçəcəm? Deməli, məsələlərin izahı Talıbov ekranda yəqin ki görsənir. Ata 32 oğul 6 yaşındadır. 3 il sonra qaydaya baxırıq ki, Arzu müəllimə dedi ki, 3 il sonra deyirsə, ikisi de 3 yaş böyür. Atanın olacaq 35 yanı. 6 üstə gəlir, oğlun da yaxşı olacaq 9, toplasan 35 üstə gəl 9, bərabərdir 44 il dediyinə görə. Əla. Hətta variantları bilənlər, məndən qabaq cəld işləyənlər çalışın aşağıda cavabları yazın. Bir də ki, sürət məsələsi xahiş edirəm. Heç kim mənə deməsin ki, sürətli izah eləyirsiniz. Çünki əvvəlki dərslərimə qoşulanlar artıq mənim sürətimi az çox tuta bilibdi. Keçək ikinci suala. Deyir ki, Anar 15, Nizat 12, Səməd 10 yaşındadır. 2 il sonra, 2 il sonra deyirsə, deməli bunların hamısının yaşı 2 artacaq. Anarın olacaq 15 üstə gəl 2, Nizatın olacaq 12 üstə gəl 2, Səmədin olacaq 10 üstə gəl 2. Bu 15 üstə gəl 2 bizə verəcək 17, bu bizə verəcək 14, bu da bizə verəcək 12. Nə sorulur? Yaşları cəmi hamısını da toplasam 43. Ay süpersiz, əla. Düzdür. Üçüncü sual deyir, Hüseyin ile Kamran'ın yaşlar fərqi 2 ildir. 5 yıl sonra onların yaşlar fərqi nə qədər olacaq? Böyük hərflərlə bir dənə qayda yazdırdım. Böyük hərflərlə özdə yaşlar fərqi Dəyişir. dəyişmir. İndi 2 ildirsə, 5 il sonra da 2 il olacaq, 100 il sonra da Olur. 2 olacaq. 2 il. Elə cavab burada 2 il. Çünki yaşlar fərqi dəyişmir. Böyük qardaş kiçikdən 3 il böyükdür. 2 il sonra yaşlar fərqi dəyişmir. İndi 3 il böyükdürsə yenə də 3 il olacaq. Dedim mi o qaydanı böyük hərflərlə yazın. Yaşlar fərqi dəyişmir. Ataoğlundan 26 yaş böyükdür. Onların yaşlar cəmi 48 olarsa. Müəllimə bayaq belə bir sual verdi ki, mən bu cür məsələlərdə çətinlik çəkirəm. Heç tənliyə belə vermirəm. Tam İslam modeli. Tam İslam modelini ikinci siniflərə də öyrədirik. Düzdürmü? Link bitir.
Hansı linkdən qoşulmuşsunuzsa təkrar avtomatik o linkdən qoşularsınız zəhmət olmasa. Yəni qruplara yenidən link atmayacağım. Həmən linki aktiv eləyəcəm. Ata oğlundan 26 yaş böyükdür. Yəni oğul balacadır. Ata ondan 26 yaş böyükdür. Yaşlar cəmi də 48. Yəni bildiyimiz tam hissəma deyilir. 48'den çıxıram 26'yı 22. 22'yi de bölürüm xanaların sayına. 2 dənə xana var. 11. Burada yazıram 11. Burada yazıram. O, oğlun neçə yaşı var? 11. Atanın 11 üstə gəl 26. 37. Bizden kimi soruşur. Atanın neçə yaşı var? Cevab olur. 37. Eyni şey 6 üçün de keçerlidir. Deyir, atayla oğlun yaşlar cəmi 50, yaşlar fərqi 32-dir. Yaşlar fərqi 32 o deməkdir ki, yenə biri atadır, biri oğul. Yəni, biri o birindən 32 yaş böyükdür. Fərq 32. Oğul atadan 32 yaş kiçikdir. Və ya belə yazmazsınız, yazarsınız ki, ata oğlundan 32 yaş böyükdür. Hər ikisində cavab eyni alınır. Heç bir fərqi yoxdur.